Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə həm evin, həm də torpağın kupçası olan belə bir gözəl həyət evimizdən tanış eləyəcəm. Evimizin çəkilişinə əvvəlcə məhəlləsindən başladım. Gördüyünüz kimi çox gözəl, geniş məhəlləsi var. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Hər bir tərəfi yaşayış olan yerdə, yoldan da 200 metr məsafədə yerləşir. Bir sayılı orta məktəbində tam yaxın məsafəli idi. Ümumilikdə 2 sot torpaq sahəsindədir. Evi 2 mərtəbə kimi də qeyd edə bilərik. Çünki birinci mərtəbə o qədər hündürdür ki və əlavə 2-3 köməkçi böyük otaqları da var. Evin alt hissəsi qarajdan ibarətdir. Həyətinə bir neçə maşın rahatlıqla daxil ola bilir. Həyətimizdə tamit daşlarla döşənilib, qazı, suyu, işığı, sayğaçlarının hamısı var. Daimi fasiləsizdir. Evin tikintisi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Hündür darvazası, kiçik qapısı hamısı var. Bura həm kombi otağıdır, həm həyət üçün sanitar qovşaqdır. Evin sağ tərəfindən ətraf hissəsinə də keçib baxa bilirsiniz. 140 kvadratda bu gözəl evimizin ümumi sahəsidir. Altı betondur, üstü kəmərdir, dörd bir tərəfi qoşa daşlandır. Evin qiyməti 97 min manatla satışa çıxıb. Real alıcılarımıza endirim olunacaq. Bu da çardağın olan girişidir. Bura evimizin dəhliz hissəsi. İkinci mərtəbədə bir qonaq otağı var, 2 yataq otağı var, mətbəx və sanitar qovşaq. Evin aboyları vurulub, polunun lakı da çəkilib, kombi sistemi hamısı çəkilib. Təzəcə təmirdən çıxıb, evdə yaşayış olunmayıb. Kim alacaqsa, Allah həm alan, həm də satan müştərimizə xeyrini versin inşallah. Bir daha təkrar edirəm, Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. Yoldan 200 metr məsafə, bir sayılı orta məktəbin tam yaxın məsafəliyi, 200 metr məsafəlikdən də 217 nömrəli marşrut keçir. Paket kupça ipotekaya yararlı. Qiyməti 97 min manat. Əlavə də nə sualınız olsa, buyurun zəng edin, məlumat alın. Əziyyət çəkib sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Göz haqqınızı halal edin.